Gecəni elə bil iynə üstündəydi. Hər səsi artıq mən elə dik atılıram, elə reaksiya verirəm. Dəli oluram. Dəhşət bir şeydir. İnsan havalanır. Bir səs eşidirəm, belə oluram ki, nə oldu, bu nə səsdir, niyə? Çıxmaq istəyirik burdan, çıxa bilmirik. Bilmirik nə səslərdir. Artıq hər səs mənə belə bir təhər gəlir. Biz əslində gecə burdan çıxmalıydıq və hazırlaşırdıq ki, gecə bir təhər çıxaq. Sonra dedilər ki, siz aeroporta getdiyinizdə sizi saxlaya bilərlər, tuta bilərlər, risk eləməyin. Gözləyirik də, bu dəqiqə olacaq, bu dəqiqə nəsə olacaq, bu dəqiqə triqoqa veriləcək, bu dəqiqə yenə hamı qaçacaq, ağlayacaq, qışqıracaq.